1 mart Ümumdünya Mülkü Müdafiə Günüdür. Bugün münasibətilə Sumqayıtda tədbir təşkil olunub. Tədbirdə Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, idarə, müəssisə, təşkilat rəhbərləri və aidiyyatı qurumların əməkdaşları iştirak ediblər. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Çıxış edən Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov bildirib ki, Beynəlxalq Mülkü Müdafiə Təşkilatının Baş Məclisinin qərarı ilə 1972-ci ildən etibarən hər il martın 1-i bu təşkilata üzv ölkələrdə Ümumdünya Mülkü Müdafiə Günü kütləvi humanitar tədbir kimi qeyd olunur. Bugün münasibətilə mülkü maarifləndirici tədbirlər keçirilir. Hazırda təşkilata dünyanın 50-dən çox ölkəsi daxildir. 1993-cü ildən nüfuzlu beynəlxalq təşkilata üzv seçilən Azərbaycan Respublikası bu mötəbər qurumla sıx əməkdaşlıq edir. Bildirilib ki, Sumqayıt şəhərində də mülkü müdafiə işinin təşkili, planlaşdırılması və yerinə yetirilməsi işləri şəhər icra hakimiyyəti başçısının təsdiq etdiyi illik mülkü müdafiə tədbirləri planına əsasən həyata keçirilir. Hər il ənənəvi olaraq may ayının sonlarında ərazi mülkü müdafiə dəstələri ilə xəbərdarlıq və toplanış məşqləri keçirilir. Şəxsi heyətin bilik və bacarıqları, fövqəladə hadisələr zamanı ilkin tibbi yardım göstərilməsi və davranış qaydaları yoxlanılır. Şəhər ərazisində fəaliyyət göstərən və mülkiyyət formasından asılı olmayaraq bütün idarə, müəssisə və təşkilatlarda illik mülkü müdafiə tədbirlərinin planı hazırlanır və təsdiq olunur. Fövqəladə Hallar Nazirliyi Sumqayıt Regional Mərkəzinin rəhbəri Vaqif Fətullayev bugünün əhəmiyyətindən danışıb. Daha sonra hazırlıq prosesləri izlənilib. Bildirək ki, bugünün hər il keçirilməsində məqsəd ictimaiyyətin diqqətini bu təşkilatın vacibliyinə və həyati əhəmiyyətinə cəlb etmək, mülkü müdafiə işçilərinin isə işini və fədakarlıqlarını lazımınca qiymətləndirməkdir. Əhalinin mühafizəsini fövqəladə hallardan mühafizə sahəsində hazırlığını təmin etmək mülkü müdafiə orqanları qarşısında bir nömrəli vəzifə kimi dayanır. Mühafizənin əsas üsul və vasitələri isə insanların mühafizə qurğularında yerləşdirilməsi, təhlükəsiz yaşayış məntəqələrinə təxliyəsi, fərdi mühafizə vasitələrindən hamının istifadə etməsidir. Havadan hücum, zəhərlənmə və digər təhlükələr barədə vaxtında xəbərdarlıq, mühafizə üsul və qaydalarının əhaliyə öyrədilməsi də bu vəzifənin yerinə yetirilməsində vacib şərtdir. Son dövrlər dünyada baş verən zəlzələlər və digər təbii fəlakətlərin artması, çoxlu sayda insan tələfatı və iqtisadiyyata dəyən külli miqdar da ziyan onu göstərir ki, biz mülkü müdafiə işinə daha çox diqqət ayırmalıyıq. Rəhmiyyə Hüseynova, Şəmsdan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.